kendimiz bu Haçar Çağı'nın üst tarafında 1-2 kilometre, 1 kilometre kalbisinde dağ döşünde yerleşir. Dağın arasında elə ki, bir tarafı Haçar'dan biraz kalbide yerleşir daha, dağın yukarı hissəsində. Çay, Haçar aşağıdaydı. Qəşək kəndinin üst tarafı, baş tarafı səfalı meşəsi olubdu. Çox gözəl, hər növ ağaçlar orada vardı, meşə ağaçları. Buraqlardakı çox gözəl sular olub, çox gözəl dadlı. Təmiz su olub da, deyirəm ki, dünya səviyyəsində olan kəndin mənzərəsini heç kimdən dəyişmərəm mən. Öz kəndimizi deyirəm mən. İndi ona görə də bax, o kəndin yolları da, cığırları da, bütün o kölkosları da, o həmərsinləri də, alçaları üçün, o örüşdə bitənlər deyirəm, bağda yox. Hamısı üçün çox darıxmışam. Deməli, prezidentimiz son vaxtlar ki, neçə gündür ki, danışırıq, Allah onun canını sağ eləsin, prezidentimizin. Bizə qürur verdi ki, biz hələ ağlımıza gəlməzdi, gedəcəkdik. Məsələn, Zəngilan kəndləri görsüz, getdi. Hələ biz deyirik ki, növbəli şəkildə, hocam, zabunu sus, dünya yayıldı ki, belə bir Laçının zabıq sus, bu kəndlər köçürülür. Bizdə tam inamı artıdı, Allah o kəndləri alan ordumuzun canını sağ eləsin, şəhidlərimizi Allah rəhmət eləsin. Onların qarşısında mən şəxsən baş əyirəm, o ölən körpə uşaqları, torpaq uğrunda şəhid olurlar. Hər meyvədən, kəkotu, pincə, hər şey, nə bilim, nə təkdim, qızqola, adam belə, hər şey var da orada. Burnumuzun üzü göyünür ki, yenə onu görək, yerimizi, gedək görək. Artıq bu həsrətin sonu gəlibdir da, gedəcək kəndimizə. Laçına qarşı sevgi böyükdür. Babam, nənəm həmişə o haqda çox danışıb. Orada uşaqların çayda çimməyinlə, sonra oradakı bitkilərdən, təbii bitkilər haqqında çox danışıb. Mənim də içində Laçına qarşı sevgi böyükdür. Böyük kimi də qalacaq. Ora getmək üçün biz də səbirsizlənirik.